yenə küsüb nə gəzirsən aralı. Gəl bu yolu qoşa gedək, əzizim. Dağ da dağa sökənəndə əyilməz. Gəl bu yolu qoşa gedək, əzizim. Uca qaya əzəmətli bu qarlı, İki zirvə o dumanlı, o qarlı, Ayrılıqdan qəlbim yaman qubarlı. Gəl bu yolu qoşa gedək, əzizim. Gəl bu yolu qoşa gedək, əzizim. Tənha gəzmə, o yollarda xəzan var. Eşq əzabdır, baş itirən azam var. Sən mənim talihimə yazan var. Gəl bu yolu qoşa gedək, əzizim. Səni mənim talihimə yazan var. Gəl bu yolu qoşa gedək, əzizim. Gəl bu yolu qoşa gedək, əzizim. Necə rəhimlidir, necə amansız, necə mehribandır qadın rəyi. Sən onu sındırsan, bil ki aqansız, ağlayan kamandır qadın rəyi. Güldürsən ömürlük saadətindir, söndürsən yanmağı bir də çətindir, o zərif duyğunun məhəbbətindir, sevgisiz zindandır qadın ürəyi. Daşı da əridər, daş da olar o, əriyib gözlərdə yaş da olar o, bahar da olar o, qış da olar o, damladır, ummandır qadın ürəyi. Onunla dünyadır sənə qəfəsdə, Onsuz heç yaşama bu torpaq üstə, Sevən bir ürəyə axır nəfəsdə, Ən şirin dərmandır qadın ürəyi. Sevən bir ürəyə axır nəfəsdə, Ən şirin dərmandır qadın ürəyi. Onu alçaldan da, ucaldan da biz, Vəd verib vədəsiz, ucaldan da biz, Biləndə qədrini bu cahanda biz, Həmişə cavandır qadın ürəyi, Həmişə cavandır qadın ürəyi. Bəzən, Gül təki solar acı bir sözdən, Ağlayar xəlbəti gülsə də üzdən, Bəzən uşaq kimi ən ürəksizdən, Məhəbbət umandı qadın ürəyi. Bir namərd əlindən zəhər içəndə, Çürüdər ömrünü oyaz içində, Bəzən də qiymətli libas içində, Nalədir, fəqandı qadın ürəyi. Ömrə ziynət verən, Saadət quran, sevinən qəlbini nurla dolduran, İsməti bir nəsli göyə qaldıran, Eşqə hökümrandır qadın ürəyi, Eşqə hökümrandır qadın ürəyi. Sənsiz əl çəkərəm arzudan, kamdan, Nə çıxar sevgisiz, sənsiz ilhamdan, İncitsən dözərəm tofiq bayramdan, İncimə, incimə, incimə amandır qadın ürəyi, İncimə, incimə, İncimə amandır qadın ürəyi. Gəl dedim, köksümə yaralı düşdü. Əl açdım, əllərim aralı düşdü. Ona bu ağ dünya qaralı düşdü. Bir sevda ağlayır içimdə mənim. Qədri bilinmədi, ömrü quruldu. Həsrət boyun büktü, hicran yoruldu. O hər gün incidi, hər gün vuruldu. Bir sevda ağlayır içimdə mənim. Min gül solduranlar, min gül dərdilər. Yüngül çiçəkləri, yüngül dərdilər. Mən ürək açanda baxıb gördülər. Bir sevda ağlayır içimdə mənim. Dünənki bükülü xatirəsinə vurğundur. Bu günün xatirəsinə bükülüb Qısılıb mürgülü xatirəsinə bir sevda ağlayır içimdə mənim. Bacara bilmədim özüm özümlə, dil tapa bilmədim işim sözümlə, mənim fəryadımla, mənim gözümlə bir sevda ağlayır içimdə mənim. Mənəm daş daşıyam o məhəbbətə, itmiş qaş daşıyam o məhəbbətə, mən özüm baş daşıyam o məhəbbətə, bir sevda ağlayır içimdə mənim. Gec oldum, qədrini mən biləndə də, Sevinci yaşayıb, qəm böləndə də, Üzümə baxmayıb, mən güləndə də, Bir sevda ağlayır içimdə mənim. Üzümə baxmayıb, mən güləndə də, Bir sevda ağlayır içimdə mənim. Bir sevda ağlayır içimdə mənim.
leyləklərin çöp yuvası boş qalıbdır. Bahar gedib, payız gəlib, qış qalıb. Göyçəməndə ocaq yanıb, daş qalıb. Bu dünyanın qara daşı göyərməz. Nə ocaq közələsi, sönəsi, nə o günlər bir də geri dönəsi. Qəm eyləmə, çönlümün bir dənəsi. Bu dünyanın qara daşı göyərməz. O gül yanaq, bənddir bir xoş baxışa. Körpə budaq, əl açıbdır yağışa. Min baharın hərarəti yığışa. Bu dünyanın qara daşı göyərməz. Ot göyərdib, o cığırım, o izim. Tufanlanıb, çalxalanmaz dənizim. Daha məndən sevgi umma, əzizim. Daha məndən sevgi umma, əzizim. Bu dünyanın qara daşı göyərməz. Araz boyu çox mənalar sezmişəm. Elə bilmə, əllərimi üzmüşəm. Ürəyimə daş bağlayıb dözmüşəm. Ürəyimə daş bağlayıb dözmüşəm. Bu dünyanın qara daşı göyərməz. Bu dünyanın qara daşı göyərməz. Mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir? Dost evini dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə ehtibar yox əzəldən. Bir də dönüb yarpaq olmaz xəzəldən. Beşiyindən bizə tabut düzəldən. Bələyindən kəfən tikən dünyadır. Beşiyindən bizə tabut düzəldən. Bələyindən kəfən tikən dünyadır. Kim nə anlar bu dünyanın içindən? Çoxlarını kəsiribdir dişindən. Möhkəm yapış papağından, başından. Başdan papaq alıb qaçan dünyadır. Möhkəm yapış papağından, başından. Başdan papaq alıb qaçan dünyadır. Bu dünya mərdivandır. Qalxanda mehribandır, enəndə nə yamandır. Görüşdük pillələrdə yolun yarısında biz. O qalxırdı o anda. Mən enirdim xəbərsiz. Onu arzularına qaldırırdı mərdivan. Məni xatirələrə endirirdi o zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdik daha. Nə o güz, nə o taqət. Sən də inə bilməzdin. Haqlı, haqsız vermişdi öz hökmünü təbiət. Gərək heç düşməyəydi. Bu görüş heç araya. Ya sən əvvəl gərəydin, ya mən sonra dünyaya. Ya sən əvvəl gərəydin, ya mən sonra dünyaya. Şəkil çəkmək istəyirəm. Gəl şəklini çəkin dünya. Rəssam olmaq təbim gəlib, gəl şəklini çəkim dünya. Ruhum gəssin ahəng ilə, əlim oynasın rəng ilə, çirkin ilə, qəşəng ilə. Gəl şəklini çəkim dünya. Pəncərəsən, baxan mənəm, sularında axan mənəm, rəngi rəngə yaxan mənəm. Gəl şəklini çəkim dünya. Gözündəki nəmi çəkim, qəlbindəki qəmi çəkim. Tufan çəkim, gəmi çəkim, gəl şəklini çəkim dünya. Can əriyib, taxta qalıb, papağa bağ, mıxta qalıb, göna baxdan baxta qalıb, gəl şəklini çəkim dünya. Yek verənsən, şiş alansan, beş verib, 15 alansan, quzğun kimi leş alansan, gəl şəklini çəkim dünya. Dəhnən ilə, arxın ilə, tez-tez dönən çarxın ilə, sevgin ilə, qorxın ilə, gəl şəklini çəkim dünya. İblis, mələk, huri qılman, yarı iblis, yarı şeytan, gəh kafərsən, gəh müsəlman, gəl şəklini çəkim dünya. Bircə bəndə sevirmisən, neçə saray devirmisən, məni şəklə çevirmisən, gəl şəklini çəkim dünya. Yumşaq, yoxsa sərt göstərim. Namərd,
yoxsa mərd göstərim, özün boyda dərd göstərim. Gəl, şəklini çəkim dünya, bir könül tikə bilmədim, bir könül tikə bilmədim, səninlə əkə bilmədim, dərdini çəkə bilmədim. Gəl, şəklini çəkim dünya, dərdini çəkə bilmədim, gəl, şəklini çəkim dünya. Ömrü başdan başa kef dama ola. Deyirəm həyatda daş da daşım, təki bu dünyada canım sağ ola. Çağlar gözəl ola, o çağlar kimi, təbində qaynıya bulaqlar kimi, dayanıb böyümdə bu dağlar kimi, dostlar ətrafımda cağbacaq ola. Mən də gül bitirirəm güllər içində, o süsənlər, o sümbüllər içində, bəziyə ömrümü ellər içində, evladlar gözümə çılçıraq ola. Bəhmənəm, ömrümü bəziyə ellər, gələ bir-birindən gözəl fəsillər, məskənim bu vətən, həmdəmim ellər, dənşərim al günəş arxamda ola. Bəhmənəm, ömrümü bəziyə ellər, gələ bir-birindən gözəl fəsillər, məskənim bu vətən, həmdəmim ellər, qənşərim al günəş arxamda ola. Qərşərim al günəş, arxam dağ ola. Dünya kiminə keyif, kiminə dərdqəmdir. Bunları qanana yazığım gəlir. Durub düşündükcə ömrün sonunu, insanam, insana yazığım gəlir. Ömür yollarında ağardıb bilsək, atalar ay ellər, alimdir gerçək. Cüt olsa, sərçə də qalib gələcək. Tək olan aslana yazığım gəlir. Bir an çatılmaz mı qaşı ovçunun? Axmaz mı gözündən yaşı ovçunun? Dəyəndə gülləsi naşı ovçunun? Yaralı ceyrana yazığım gəlir. Zalim insanlar kimi etdi bəxtəvər? Ürəklərdə kədər, həsrət, intizar. Aman Allah, dağlar boya dərdi var. Bəhmən tək ozana yazığım gəlir. Dostlar, bu dünyada hər dağın zadı var. Kəşah dağımda, kəpəzimdə bilcədir. Nəhəng kəslər, nəhəng ünvan qazanar. Sərçə ilə zirvədə də sərçədir. Dostlar, bu dünyada hər dağın zadı var. Şah dağımda, kəpəzimdə bilcədir. Nəhəng kəslər, nəhəng ünvan qazanar. Sərçə ilə zirvədə də sərçədir. Eşq olsun Azərbaycanımızın İgid oğlanlarına, eşq olsun Azərbaycanımızın igid oğlanlarına. Bəlanın qabağını almaq çətindir, fələklər göndərən bəladandırsa. Əslin tanındacaq gecid tezi var, kiminki mayası zinadandırsa. Dilənçi var, hasil edər diləyi. Dilənən var, qızıldandı diləyi, adam da var, itirəcək çörəyi, zatı qırılığı binadandırsa. Səfər oğlu, sözlərini deyəzbər, bu dünyada kimdir sənə bərabər, söndürənməz bircə şamı min nəfər, onun ki yanmağı xudadandırsa. Söndürənməz bircə şamı min nəfər, onun ki yanması xudadandırsa. Onun cüyanması xudadandırsa. Dağa baxıb köks ötürmə, dağın da dağ dərdi olur. Bir zərrədən ləkələnir, ağın da ağ dərdi olur. Sıra sıra sıralanır, dilim paralanır, bir gün bostan uralanır. Tağın da tağ dərdi olur. Fələk yuru talyanda, özgə ocaq qalyanda, bağda bayquş uluyanda, bağın da bağ dərdi olur. Səfəroğlu gəlir dilə, ömür gedir gilə gilə, demə şair sağdır ələ, demə şair sağdır ələ, sağın da sağ dərdi olur, demə şair sağdır ələ, sağın da sağ dərdi olur.
Ya qoşqar olasan, ya da şah dağı. Belə ucalasan, ucalanda da borandan, tufandan, qardan, yağışdan belə tazalasan, tazalanda da sənə deyib gəl doğsa robadan adım misal qalab dədə babadan vətəndən, torpaqdan, eldən, obadan belə güzalasan, güzalanda da hər kəs, hər əsən küləşlə yarışmayasan toz olub yerlərə qarışmayasan alçaq əmərlərlə barışmayasan belə ucalasan, ucalanda da olsa da canından qüvvətdən maya döşə döyməyə, döyməmiş bir daş, bir qaya şöhrət gözlərini qamaşdırmaya başında günəşdən tac olanda da başında günəşdən tac olanda gümüşək nərəsini məzə biləsən bu köhnə dünyanı təzə biləsən öz qaya səbrinlə dözə biləsən istəyin ləngib gec olanda da Zəlim xan dağlara təpə gülməyə qaya parçalanıb daş dökülməyə başa qar yaxsa da bel bükülməyə belə qocalasan qocalanda da başa qar yaxsa da bel bükülməyə belə qocalasan qocalanda da Xoş gəldiniz bu dünyaya balalarım, sevinclərim, şaldıqlarım, balalarım. Bilirsiniz, siz gəldiniz, nə elədiniz? Oğul idim, mən ata elədiniz. Aşıb daşdı evimizdə gülüşünüz. Bilirsiniz, nələr etdi gəlişiniz? Gəlişiniz qələm çaldı gəzliyimə, gəlişiniz nöqtə qoydu dinzliyimə. Hara getsəm, indi sizi düşünürəm. Hələ balaca, hələ xırda. Ömrünüzü düşünürəm. Hara getsəm sizin üçün dən yığıram. Nədən yığsam üçünüzü də dən yığıram. Deyirəm bu əlinin, bu zəhranın, bu rüqayənin, yazıq canım. Heç demirəm bu da mənim. Anam deyir, ay bala, heç özünə baxmayırsan, tamam. Özüm sənə köhnə yalasıyam. Neynəsin ki yazıq anam, olar mənim balandısa. Mən də onun balasını asıyam. Neynəsin ki yazıq anam, olar mənim balandısa, mən də onun balasıyam. Mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya o da dünyadır. Düşmən nədir? Dost devri dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə Ehtibar yox əzəldən Bir də dönüb yarpaq olmaz Xəzəldən Beşiyindən bizə tabut düzəldən Bələyindən kəfən dişən dünyadır Beşiyindən bizə tabut düzəldən Bələyindən kəfən dişən dünyadır Kim nə anlar bu dünyanın işindən Çoxlarını keçirirdir dişindən Möhkəm yapış papağından başından Başdan papaq alıb qaçan dünyadır Möhkəm yapış papağından, başından, başdan bax, alıb qaçan dünyadır. Min dəfə peyvət vur, min dəfə calaq. Kök öz cırlığında cır qalacaqdır. Alçağı ucaltsan ucaq dağ qədər yeri gələn kimi alçalacaqdır. Ata ata eləməz, qızıldan yəhər, ilan da torpaqdan götürər zəhər, xaraba qalsa da kiçik bir şəhər, yenə şəhər olub ucalacaqdır. Bırlıyət olsa da qarğa yuvası, aldı ki qarğadır, nədir mənası, meydanda tək qalsa laçın balası, yenə laçın kimi vuruşacaqdır. Səfər, insan kimi sevdin insanı, bəhs sənin əvvəlki günlərin hanı, zaman əlindəki öz kamanını hey çalıb, hey çalır, hey çalacaqdır. Zaman əlindəki öz kamanını hey çalıb, hey çalır, hey çalacaqdır. Saçım da qaraydı, bəxtim də qara. Saçlarım ağardı, bəxt ağarmadı. Dərdli dərdlərimə tapmadım çara. Saçlarım ağardı, bəxt ağarmadı. Ağ günləri soraqlayıb gəzirdim. Səadəti çox axtardım, yoruldum. Cavan ikən bir axsaqqal mən oldum. Saçlarım ağardı, bəxt ağarmadı.
taleyimin üzü məndən çönübdü. Bəlkə ilə bəxt ulduzum sönübdü. Vüqar Əhməd bir dərvişə dönübdü. Saçlarım ağardı, bəxt ağarmadı. Taleyimin üzü məndən çönübdü. Bəlkə ilə bəxt ulduzum sönübdü. Vüqar Əhməd bir dərvişə dönübdü. Saçlarım ağardı, bəxt ağarmadı. Saçlarım ağardı, bəxt ağarmadı. Xəyalımız görüşəndə, azar fikrim sistə çəndə, yaddaşımı gərək gündə, min yol söküm, min yol hörüm, unut məni, unut görüm, yanaqların tərpən öfşə, zər cığılar tərpənişə, gözləyirəm axşam düşə, dal yuxuna qaçın girim, unut məni, unut görüm, gah alnında telə dönləm, gah telində gülə dönləm, gahdan yanıb külə dönləm, tüstüm çıxar burun burun, unut məni, unut görüm. Qəlbin daşdır dözər demə, əriyərsən köz əhdimə, bu dil bilməz həsrətimə, yaxanı bir tanıt görüm, unut məni, unut görüm. Ürəyinlə digər bacar, çiçək üstə çiçək açar, yuxularım küsüb qaçar, yuxularım küsüb qaçar, uyutmazı unut görüm, unut məni, unut görüm, yuxularım küsüb qaçar, uyutmazı unut görüm, unut məni, unut görüm, unut məni, unut görüm. Doğru qalıb, oğru başa çıxırsa, fitnə fəsad yer üzünü yıxırsa, yalancılar haqqı məngənədə çıxırsa, ürək ağrımasın, ürək neynəsin, yaltaqlar öz arzusuna çatırsa, axsaqqala hörmət, izzət itirsə, doğmalar da bir-birini didirsə, ürək ağrımasın, ürək neynəsin, alimi ağac avamı tox qoyursa, gədaların başına tac qoyursa, mərdləri namərdə mərdəz qoyursa, ürək ağrımasın, ürək neynəsin, mərdləri namərdə möhtac qoyursa, ürək ağrımasın, ürək neynəsin, ürək ağrımasın, ürək neynəsin. Dişlərim töküldü, saçım ağardı, yaşın nə günahı, yaş bəhanədir. Taleyim daş attı, başımı yardı, buna daş neyləsin, daş bəhanədir. Bəzən baharda da saralır yarpaq, taleyin əlində hər şey oyuncaq, insanı öldürən əcəldir ancaq, azar da, bezar da, boş bəhanədir. Lağ etmə bədbəxtə, gülmə nakama, bədbəxt can atmaqla yetişməz kama, bəxtindən qar yağdı ömür baxsana, buna qış neyləsin, qış bəhanədir. Mən quzeyli oldum, bəxtim güneyli, ona çatanmadım çalışdığım xeyli, bəxtiyar bəxtindən oldun güleyli, bu da sənin için xoş bəhanədir. Bəxtiyar, bəxtindən oldun güneyli, bu da sənin için xoş bəhanədir. Bu da sənin için xoş bəhanədir. Dişlərim töküldü, saçım ağardı, yaşın nə günahı, yaş bəhanədir. Taleyim daş attı, başımı yardı, buna daş neyləsin, daş bəhanədir. Bəzən baharda da saralır yarpaq, taleyin əlində hər şey oyuncaq, insanı öldürən əcəldir ancaq, azar da, bezar da, boş bəhanədir. Lağ etmə bədbəxtə,
gülmə nakama, bədbəxt can atmaqla yetişməz kama, bəxtindən qar yağdı ömür baxçana, buna qış neyləsin, qış bəhanədir, mən quzeyli oldum, bəxtim güneyli, ona çatanmadım, çalışdığım xeyli, bəxtiyar, bəxtindən oldun güleyli, bu da sənin için, xoş bəhanədir, bəxtiyar, bəxtindən oldun güneyli, bu da sənin için, xoş bəhanədir, bu da sənin için, xoş bəhanədir. Dişlerim töküldü, saçım ağardı. Yaşın nə günahı, yaş bəhanədir. Taleyim daş attı, başımı yardı. Buna daş neyləsin, daş bəhanədir. Bəzən baharda da saralır yarpaq. Taleyin əlində hər şey oyuncaq. İnsanı öldürən əcəldir ancaq. Azar da, bezar da, boş bəhanədir. Lağ etmə bədbəxtə, gülmə nakama, bədbəxt can atmaqla yetişməz kama, bəxtindən qar yağdı ömür baxçana, buna qış neyləsin, qış bəhanədir. Mən quzeyli oldum, bəxtim güneyli, ona çatanmadım, çalışdığım xeyli, bəxtiyar, bəxtindən oldun güleyli, bu da sənin için, xoş bəhanədir. Bəxtiyar, bəxtindən oldun güneyli, bu da sənin için, xoş bəhanədir. Bu da sənin için, xoş bəhanədir. Yenə küsür, nə gəzirsən aralı, gəl bu yolu, boşa gedək, əzizim. Dağ da dağa sökənəndə əyilməz. Gəl bu yolu, boşa gedək, əzizim. Uca qaya, əzəmətli, vüqarlı. İki zirvə, o dumanlı, o qarlı. Ayrılıqdan qəlbim yaman qubarlı. Gəl bu yolu, boşa gedək, əzizim. Gəl bu yolu, boşa gedək, əzizim. Tənha gəzmə, o yollarda xəzan var. Eşk əzab duyur, baş itirən adam var. A sən mənim talihimə yazan var. Gəl bu yolu boşa gedək, əzizim. Səni mənim talihimə yazan var. Gəl bu yolu boşa gedək, əzizim. Gəl bu yolu boşa gedək, dindirmirsən. Könül bağım xəzandır. Bülbül küsən bağ nəyimə gərəkdir. Deyir, bir can ki can almaya sevgidən min il qala sağ nəyimə gərəkdir. Sevib seçdi eşqə sadiq yarhamı. Könül verdim mən özgə bir yaramı. Sən sus əpib alışdırdın yaramı. Ta yurşad ol, yax nəyimə gərəkdir. Könül doldur məhəbbətdən badəsən, ver ömrünü eşk yolunda badəsən, ömrü boyu sinəsindən bal əsən, növbaharsız dağ nəyimə gərəkdir, növbaharsız dağ nəyimə gərəkdir. Sən günəşdin, mən nur alan yer idim, sən atəşdin, o atəş sün yer idim, həsrətindən şama döndüm əridim, ölsəm daha ağ nəyimə gərəkdir. Həsrətindən şama döndüm əridim, ölsəm daha ağ nəyimə gərəkdir, ölsəm daha ağ nəyimə gərəkdir. Məni soruşsalar adımı demə, beləcə ürəkdən ürəyim desən, sizin aynəbədli eyvana doğru ürəyim patlanar, ürəyim desən. Can dedim sən olan hər axşama can, heç yuxu yatarmı gör axşam acan, kefdəsən səhərdən düz axşama can, yaxşı yer tapmısan
ürəyimdəsən, kəfdəsən, səhərdən düz axşamacan, yaxşı yer tapmısan ürəyimdəsən, imanam, haraysız zülüm gündəyəm, dağıl köksüm üstə zülümün dəyəm, amma mən sənin dərdinin zülümündəyəm, sən mənim qəlbimdə ürəyimdəsən, sən mənim qəlbimdə ürəyimdəsən. Namət sənin qulluğunda qul olar, öz işi düzəliyib bitənə kimi. İlişə-ilişə üzünə gülər, əli bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri, bu elin sözüdür əzəldən bəri. Qoy küləklər aparsın nanəcibləri, bax arxasınca gözdən itənə kimi. Poliyatın ox sözü qəlbimə dəydi, müküb qamətimi, belimi əydi, bildirçin payızda bircə ay bəydi, darı sümbülə yetənə kimi. Bildirçin payızda bircə ay bəydi, darı sümbülə yetənə kimi. Şəmşir gərək mərd uzağı qalasın, hərə çəkər öz dilinin bəlasın, qoy səni şir yesin, şir parçalasın, tülkü köcəsində yatana kimi. Qoy səni şir yesin, şir parçalasın, tülkü köcəsində yatana kimi. Dəli kimi sevdiyim gözəl dəlini, gül verdim yandırıb yaxdı əlimi, seçib cümlələrin ən gözəlini, titrəyib söylədim sözümü sənə, sevdirə bilmədim özümü sənə, həsrəti vüsalı qoşa sevdirdim, üşüyən əynimi qışa sevdirdim, yalın əyağımı daşa sevdirdim. Tanıda bilmədim izimi sənə, sevdirə bilmədim özümü sənə. Alışıb yanardım köz istəsəydin, bir nəğmə olardım söz istəsəydin, dünyanı görməyə göz istəsəydin, kör qalıb verərdim gözümü sənə, sevdirə bilmədim özümü sənə. Dünyanı görməyə göz istəsəydin, kör qalıb verərdim gözümü sənə, sevdirə bilmədim özümü sənə. Sevdirə bilmədiyim özümü sənə. Dindirmirsən, könül bağım xəzandır, bülbül küsən bağ nəyimə gərəkdir. Deyir, bir can ki can almaya sevgidən, min il qala sağ nəyimə gərəkdir. Sevib seçdi eşqə sadiq yarhamı, könül verdim mən özgə bir yaramı, sən su səpib alışdırdın yaramı, ta yurşad ol, yax nəyimə gərəkdi. Könül doldur məhəbbətdən badəsən, bir ömrünü eşq yolunda badəsən, ömrü boyu sinəsindən bal əsən, növbaharsız dağ nəyimə gərəkdi. Növbaharsız dağ nəyimə gərəkdi. Sən günəşdin, mən nur alan yer idim, sən atəşdin, o atəş sün yer idim, həsrətindən şama döndüm əridim, ölsəm daha ağ nəyimə gərəkdi. Həsrətindən şama döndüm əridim, ölsəm daha ağ nəyimə gərəkdi, ölsəm daha ağ nəyimə gərəkdi. Dağa baxıb köks ötürmə, dağın da dağ dərdi olur. Bir zərrədən ləkələnir, ağın da ağ dərdi olur. Sıra sıra sıralanır, dilim, dilim paralanır. Bir gün bostan uralanır, tağın da tağ dərdi olur. Fələk yurtalayanda, özgə ocaq qalayanda, bağda bayquş uluyanda, bağın da bağ dərdi olur. Səfəroğlu gəlir dilə, ömür gedir gilə gilə, demə şair sağdır elə, demə şair sağdır elə, sağın da sağ dərdi olur. Demə şair sağdır elə, sağın da sağ dərdi
olur. İnsanın özündən asılı deyil. Qüssəsiz yaşamaq, qəmsiz yaşamaq. Yaşamağın bir çəmi var həyatdan. Ölümdən betərdir çəmsiz yaşamaq. Məhəbbət yoxşu nə düzü bilər, nə alovu bilər, nə közü bilər. Bir Allahı bilər, bir özü bilər. Kim üçün çətindir kimsiz yaşamaq? Bu yazıb yaratmaq hələ çox azdır. Özü də bilir ki, ağlı dayazdır. Məhəbbətsiz bəhmən simsiz bir sazdır. Saz üçün necədir simsiz yaşamaq? Məhəbbətsiz bəhmən simsiz bir sazdır. Saz üçün necədir simsiz yaşamaq? Saz üçün necədir simsiz yaşamaq? Gənc ikən həyatı mənaq bilirdim. Sonralar gördüm ki, qarası varmış. Deyilən sözləri bütöv bilirdim. Sən demə, sözün də parası varmış. Bir ata görmüşəm fağırdan fağır, üzündən obaya elə nur yağır. Nə oğul yaxın gəlir, nə də qız baxır. Nə yaxşı, qocanın qarası varmış. Sus-sus qiyaslı, dumanlıdır yolların. Tutmaz səni dünya ilə qumarın. A, beşiklə məzarın, yoxluqla varın. Bircə saniyəlik arası varmış. Beşiklə məzarın, yoxluqla varın. Bircə saniyəlik arası varmış. Bircə saniyəlik arası varmış. Dünya kiminə keyif, kiminə dərdqəmdir. Bunları qanana yazığım gəlir. Durub düşündükcə ömrün sonunu, insanam, insana yazığım gəlir. Ömür yollarında ağardıb bilsək, atalar ay ellər alimdir gerçək. Cüt olsa sərçə də qalib gələcək, tək olan aslana yazığım gəlir. Bir an çatılmaz mı qaşı ovçunun, axmaz mı gözündən yaşı ovçunun, dəyəndə gülləsi naşı ovçunun yaralı ceyrana yazığım gəlir. Zalim insanlar kimi etdi bəxtəvər, ürəklərdə kədər, həsrət, intizar. Aman Allah, dağlar boya dərdi var, bəhmən tək ozana yazığım gəlir. Dostlar, bu dünyada hər dağın zadı var, Kəşah dağımda, Kəpəzimdə bircədir. Nəhəng kəslər, nəhəng günvan qazanar, sərçə ilə zirvədə də sərçədir. Dostlar, bu dünyada hər dağın zadı var, Şah dağımda, Kəpəzimdə bircədir. Nəhəng kəslər, nəhəng günvan qazanar, sərçə ilə zirvədə də sərçədir. Eşq olsun Azərbaycanımızın igid oğlanlarına. Eşq olsun Azərbaycanımızın igid oğlanlarına. Salam verənlərin salamını al, gözünün üstünə qaşı düşməsin. Ürək sirdaşına söz demək olar, adamın özgüyə işi düşməsin. Yaşasan məhəbbətin nurunda, dada gələ çörəyində, şorunda, əy yolda şaxtardığın ömür yolunda bari qisvət və naşı düşməsin. Hamıya zəfərlər çalına bilər, qüdrətli qalalar alına bilər, şah da öz taxtından salına bilər, insanlıq taxtından insan düşməsin. Əli Səfəroğlu, çəkmə intizar, indi heç kəsdə yoxdur ixtiyar, bəndənin atdığı daşa dözməyə nə var, başı və Allahın daşı düşməsin. Bəndənin atdığı daşa dözməyə nə var, başı və Allahın daşı düşməsin. Başı və Allahın daşı düşməsin. Bir körpə var idi Kəpənəksidə, sevgisi dumduru bir bulaq idi. Hələ qayğılarla yüklənməmişdim, onda qayğılardan çox uzaq idi. Məhəbbət ürəkdə, istəklərində,
Hər öz işində, dərd sərində, nənələr, babalar həndəbərində, bir evin gözündə şamçılaq idim. Hələ içərdən yeyilməmişdi, köntöy baxışlarla döyülməmişdi, hələ yetimliyə əyilməmişdi, ata cümrah idi, ana sağ idi. Elə bil, dünəndə səndə etdiyi, gözdə görünmədi, vaxtın ötdüyü, görüb götürdüyü, gəlib getdiyi, qışda aran idi, yayda dağ idi, yam yaşıl çəmənlər nəşəsi idi, bulaqlar aynası, şüşəsi idi, hər səhər gül dərmək peşəsi idi, güllər qucağında bir qucaq idi. Çox zaman gecələr çöldə yatardı, şehə bələnərdi, suya batardı, tonqal qalıyardı, ocaq çatardı, özü də bir parça, bir ocaq idi. Səyə baxardı, səklənərdi, göğsəyə baxardı, görsəklənərdi, mamırlı daşlara dirsəklənərdi, üst başı həmişə toz torpaq idi, o günlər əlindən tutası deyil, əli o günlərə çatası deyil, onda dörd evladın atası deyil, Zəlimxan utancaq bir uşaq idi, Zəlimxan utancaq bir uşaq idi. Dünya öz bostanləkən dünyadır. Ağlar qoyub anasını torpağın bərəkəti göyə çəkən dünyadır. Əyrisi də, doğruğusu da kalandı. Yolu kəsib bəxti əldən alandı. İlan kimi qıvrılandı, çalandı. Leylək kimi tez-tez səkən dünyadır. Sən göynəmə, öz seçsin dərdini. Şəş də versə, gəl oynama nərdini. Yaşatmadı qoçağını, mərdini. Baş aparan, zəhlə tökən dünyadır. Şahlar hanı, sarayları dam oldu. Şərbət dönüb, zəhər dönüb, cam oldu. Süleyman da İskəndər də xan oldu. Elə bildi, dizə çökən dünyadır. Soraq tər, sir gizlənər, söz batar. Doğan gün tez duylanar, tez batar. Ay Zəlimxan, diş dökülər, üz batar. Qurduğunu bir-bir sökən dünyadır. Ay Zəlimxan, diş dökülər, üz batar, qurduğunu bir-bir sökən dünyadır. Yaradan onları gözəl yaradmış, atasız, anasız bu dünya heçdir. Arzusun, niyyətin gözəl yaradmış, atasız, anasız bu dünya heçdir. Sağaldar ürəkdə azarın olsa, sevincin bəxş edər qubarın olsa, yüz dövlətin olsa, yüz varın olsa, atasız anasız bu dünya heçdir. Qıymaz balasına nə qarğış, qada, dar gündə, çətində yetişər dada, əmi, dayı, xala, əziz olsa da, atasız anasız bu dünya heçdir. Girəyini bəylərəm, nə yazım daha, sev ananı, qoy xoş gəlsin Allaha, incidib atanı, batma günaha, atasız anasız bu dünya heçdir, atasız anasız bu dünya heçdir. Necə gəlir evə bilməz, sevdiyini kim almasa, sevdiyinə kim getməsə, balasını sevə bilməz. Sevdiyini kim almasa, sevdiyinə kim getməsə, həyat ona qiyamətdir, zəhər verən ziyafətdir, gələcəyi fəlakətdir. Sevdiyini kim almasa, sevdiyinə kim getməsə, həyatın qaynar vaxtıdır, ən gözəl taxt yar taxtıdır, dünyanın ən bədbaxtıdır, sevdiyini kim almasa, sevdiyinə kim getməsə, həyatın qaynar vaxtıdır, ən gözəl taxt yar taxtıdır, dünyanın ən bədbaxtıdır, sevdiyini kim almasa, sevdiyinə kim getməsə. Namək sənin qulluğunda qul olar, öz işi düzəliyib bitənə kimi. İlişə-ilişə üzünə gülər, əli bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri, bu elin sözüdür əzəldən bəri. Qoy küləklər aparsın nanəcibləri, bax
arxasınca gözdən itənə kimi. Poliyatın ox sözü qəlbimə dəydi. Müküb qovamətimi, belimi əydi. Bildirçin payızda bircə ay bəydi. Darı sümbülə yetənə kimi. Bildirçin payızda bircə ay bəydi. Darı sümbülə yetənə kimi. Şəmşir gərək mərd uzağı qalasın. Hərə çəkər öz dilinin bəlasın. Qoy səni şir yesin, şir parçalasın. Tülkü köcəsində yatanə kimi. Qoy səni şir yesin, şir parçalasın. Tülkü köcəsində yatanə kimi. Söylədin ki, eşk yalandır. Düzündən xəbərin varmı? Dedin, yanağın allandı. Düzündən xəbərin varmı? Qəlbin sevgi ilə doludur. Ürək gözlərin qurudur. Bu yol sevda yoludur. Dizindən xəbərin varmı? Düşünmə, xəyalım uçar. Möhlətin əlindən qaçar. Ürəyin sıfra da qaçar. Gözündən xəbərin varmı? Soruşma, kim kimə bəddi? Yanar mizrab simə bəddi. Alışacaq himə bəddi. Gözündən xəbərin varmı? Sevgilim, baxa bilmirəm. Köksümə çıxa bilmirəm. Ofsundan çıxa bilmirəm. Özündən xəbərin varmı? Ofsundan çıxa bilmirəm. Özündən xəbərin varmı? Beş, on günlük fürsət düşüb əlvə. Aman könül, ehtiyatla yaşa ha. Pul örməti, əqidəni, məsləki bu dünyada çox vurub daşa ha. Düşürdüyün yükü yaddan çıxadma. Əlaçsızı təki yaddan çıxadma. Duya söyüb yeki yaddan çıxadma. Axıracan verməyəcək qoşa ha. Gözünü örtməsin ikiyüzlü vərdiş. Qaynayanlar arasında qayna biş. Məclisdə yerini el göstərməmiş tələsiyib tez dırmaşma başa ha. Xeyr şərdən itməmsən itmə ha. Əzəl gündən etməmsən etmə ha. Əyri yola getməmsən getmə ha. Tamah yazı tez döndərər qışa ha. Şücayətəm pütör də mən talan da. Açılan da saralan da solan da. Qəmlənəndə qoy bilməsin balanda, şadlananda dost tanışla qoşa ha. Qəmlənəndə qoy bilməsin balanda, şadlananda dost tanışla qoşa ha. Şadlananda dost tanışla qoşa ha. Deyəsən, işlərin çəminə düşmür. Bir təhər dəyirsən gözümə, dünya. Sirrini mənə ver, sirdaşın olum. Səni də öyrədim gözümə, dünya. Bizim pisliyindən yorulacaqdır. O axan suların quruyacaqdır. Tələsmə, nizam tərəzilər qurulacaqdır. Biraz səbrin olsun, bezdirmə dünya. Biraz səbrin olsun, bezdirmə dünya. Yaşır Əlövsət hələ ki sağdır. Dözür hər bir dərdə dağdır ki dağdır. Bir ovuz torpaqdır, beş arşın ağdır. Tədarüq görmüşəm özümə dünya. Bir ovuz torpaqdır, beş arşın ağdır. Tədarüq görmüşəm özümə dünya. Tədarüq görmüşəm özümə dünya. Qığılcım ocağın bağrından qopar. Odun məhəbbətim köz dilindədir. Himciyim kibrik çalma, işarə, eyham. Baxış dilindədir, göz dilindədir. Kəhliyin dilində daş danışır daş. Qəmin əsəridir gözümdəki yaş. Bizim dilimizdə nə var ki, qardaş? Nə varsa Tanrının öz dilindədir. Nə varsa Tanrının öz dilindədir. Gözəllər danışar mələk dilində. Mələklər danışar fələk dilində. Yazın təravəti sək dilində. Qışın soyuqluğu buz dilindədir. Şirin nəğmələri dodaqlar sevər. Həzin laylaları qulaqlar sevər.
Qarı nağlını uşaqlar sevər, ilahi nəğmələr düz dilindədir. Müdrəməz köhnəli, müdrəməz atı, nağıldı, dastandı, ömrü, həyatı, Zəlimxan nə desə, qoşma bayatı, Zəlimxan nə desə, saz dilindədir. Müdrəməz köhnəli, müdrəməz atı, nağıldı, dastandı, ömrü, həyatı, Zəlimxan nə desə, qoşma bayatı, Zəlimxan nə desə, saz dilindədir. Saz dilində, söz dilində, məhəbbət dilində, təbiət dilində, hamımızdan Allah razı olsun. Uşaqlar nə qədər ki körpədirlər, ana laylasını uyurlar. Elə ki, biraz böyüdürlər, atalarından nağıl istəyirlər. Axşamların birində nağıllarım qurtaranda istədim ki, öz taleyimin nağılını söyleyeyim. Olan olub, keçən keçib bərkədə, bundan belə kövrəlməyin yeri yox. Ömrü boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar, ürəyimdən gəlib keçdi sazaqlar, atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı, bir köynəkdə keçirmişəm mən qışı. Çalvar pencək geyinir taytuşum, məndə isə biri vardı, biri yox. Üzüm güldü tələbəyəm deyəndə, utanırdım dost pencəyi geyəndə, müəllimlə dil tapa bilməyəndə, qiymətimin biri vardı, biri yox. Qəlbim yandı ilk eşqimdən, sevgimdən, dara düşdüm, əl ummadım heç kimdən. Məclislərdə can deyib can eşidən dostlarımın biri vardı, biri yox. Mən orduya nələr görüb gedmişəm, ürək alıb, ürək qırıb gedmişəm. İki qıza könül verib gedmişəm, qaydanda biri vardı, biri yox. Qaydanda biri vardı, biri yox. Uzaq gəzdim, əmi, dayı, bibilər, söz arası mənə evlən dedilər. Qız evindən iki şey istədilər, məndə isə biri vardı, biri yox. Vaxt gələcək, bu günü görəcəksən, çox suala gözünü döyəcəksən, vaxt gələcək, sən özün deyəcəksən, bizim evdə biri vardı, biri yox. Vaxt gələcək, sən özün deyəcəksən, bizim evdə biri vardı, biri yox. Bizim evdə biri vardı, biri yox. Şəkil çəkmək istəyirəm, gəl şəklini çəkim dünya. Rəssam olmaq tədim gəlib, gəl şəklini çəkim dünya. Ruhum gəssin ahəng ilə, əlim oynasın rəng ilə, çirkin ilə, qəşəng ilə, gəl şəklini çəkim dünya. Pəncərəsən baxan mənəm, sularında axan mənəm, rəngi rəngi yaxan mənəm, gəl şəklini çəkim dünya. Gözündəki nəmi çəkim, qəlbindəki qəmi çəkim, tufan çəkim, gəmi çəkim, gəl şəklini çəkim dünya. Can əriyib taxta qalıb, papağa bağ mıxta qalıb, könə baxdan baxta qalıb, gəl şəklini çəkim dünya. Yek verənsən şiş alansan, 5 verib 15 alansan, quzğun kimi leş alansan, gəl şəklini çəkim dünya. Dəhnən ilə, arxın ilə, tez-tez dönən çarxın ilə, sevgin ilə, qorxın ilə, gəl şəklini çəkim dünya. İblis, mələk, huri qılman, yarı iblis, yarı şeytan, gəh kafərsən, gəh müsəlman, gəl şəklini çəkim dünya. Bircə bəndə sevirmisən, neçə saray devirmisən, məni şəklə çevirmisən, gəl şəklini çəkim dünya. Yumşaq yoxsa sərt göstərim, namərd yoxsa mərd göstərim, özün boyda dərd göstərim, gəl şəklini çəkim dünya. Bir könül tikə bilmədim, bir könül tikə bilmədim, səninlə əkə bilmədim, dərdini çəkə bilmədim, gəl şəklini çəkim dünya. Dərdini çəkə bilmədim, gəl şəklini çəkim dünya.
tuş olduq biz, hansı yana bilmədik. Sizin tək kamala dola bilmədik, sizin yarınızsan ola bilmədik. Bak köhnə kişilər, köhnə kişilər, söndürdüyü ocaqda köz də qalmayıb, dinib danışmağa söz də qalmayıb, sizdəki ehtibar bizdə qalmayıb. Ah köhnə kişilər, köhnə kişilər, gəlir tufan kimi qanlar, qadalar, qalır su altında kiçik adalar, ay sabahsız alim, aqil atalar. Ah köhnə kişilər, köhnə kişilər, ay sabahsız alim, aqil atalar. Ah köhnə kişilər, köhnə kişilər, kimsəsiz görünür bu dağlar sizsiz, sulluyur, quruyur, bulaqlar sizsiz, yəsiz qalıbdır, papaqlar sizsiz. Ah köhnə kişilər, köhnə kişilər, yox oldu aradan o sirli pərdə, o xeyir bərəkət dönərmi birdə, yeriniz görünür xeyirdə, şərdə. Ah köhnə kişilər, köhnə kişilər, keçmişik cənginə amansız selin, aqili, nadanı bilinmir elin, minin, minin o atları qayıdın gəlin. Ah köhnə kişilər, köhnə kişilər, Allah bir işıqlı göz versin bizə, kənc baxaq əriyə, düz deyək düzə, diz çökür əlövsət, baş əyir sizə. Ah köhnə kişilər, köhnə kişilər, ah köhnə kişilər, köhnə kişilər. Yenə küsüb nə gəzirsən aralı, gəl bu yolu qoşa gedək əzizim. Dağ da dağa sökənəndə əyilməz, gəl bu yolu qoşa gedək əzizim. Uca qaya əzəmətli vüqarlı, iki zirvə o dumanlı o qarlı, ayrılıqdan qəlbim yaman qubarlı, gəl bu yolu qoşa gedək əzizim. Gəl bu yolu qoşa gedək əzizim, tənha gəzmə, o yollarda xəzan var, eşq əzabdır, baş itirən azam var, sən mənim talihimə yazan var, gəl bu yolu qoşa gedək əzizim, səni mənim talihimə yazan var, gəl bu yolu qoşa gedək əzizim, gəl bu yolu qoşa gedək əzizim. Gəl dedim, köksümə yaralı düşdü, əl açdım, əllərim aralı düşdü, ona bu ağ dünya qaralı düşdü, bir sevda ağlayır içimdə mənim, qədri bilinmədi, ömrü qırıldı, həsrət boyun büktü, hicran yoruldu, o hər gün incidi, hər gün vuruldu, bir sevda ağlayır İçimdə mənim, min gül solduranlar, min gül dərdilər, yüngül çiçəkləri, yüngül dərdilər, mən ürək açanda baxıb gördülər, bir sevda ağlayır içimdə mənim. Dünənki bükülü xatirəsinə, vurğundur bu günün xatirəsinə, bükülüb, qısılıb mürgülü xatirəsinə, bir sevda ağlayır içimdə mənim. Bacara bilmədim özüm özümlə, dil tapa bilmədim işim sözümlə, mənim fəryadımla, mənim gözümlə, bir sevda ağlayır içimdə mənim. Mənəm daş daşıyam o məhəbbətə, itmiş qaş daşıyam o məhəbbətə, mən özüm baş daşıyam o məhəbbətə, bir sevda ağlayır içimdə mənim. Gec oldum qədrini mən biləndə də, sevinci yaşayıb qəm böləndə də, üzümə baxmayıb mən güləndə də, bir sevda ağlayır içimdə mənim. Üzümə baxmayıb mən güləndə də, bir sevda ağlayır içimdə mənim. Bir sevda ağlayır içimdə mənim. Necə rəhimlidir, necə amansız, necə mehribandır qadın ürəyi. Sən onu sındırsan bil ki aqansız, ağlayan kamandır qadın ürəyi. Güldürsən ömürlük saadətindir, söndürsən yanmağı bir də çətindir, o zərif duyğunun məhəbbətindir, sevgisiz zindandır qadın ürəyi. Daşı da əridər, daş da olar o, əriyib gözlərdə yaş da olar o, bahar da olar o, qış da olar o, damladır, ummandır
qadın ürəyim. Onunla dünyadır sənə qəfəsdə, onsuz heç yaşama bu torpaq üstə. Sevən bir ürəyə axır nəfəsdə ən şirin dərmandır qadın ürəyim. Sevən bir ürəyə axır nəfəsdə ən şirin dərmandır qadın ürəyim. Onu alçaldan da, ucaldan da biz, vəd verib vədəsiz qocaldan da biz, biləndə qədrini bu cahanda biz, həmişə cavandır qadın ürəyim, həmişə cavandır qadın ürəyim. Bəzən gültəki solar acı bir sözdən, ağlayar xəlbəti gülsə də üzdən, bəzən uşaq kimi ən ürəksizdən məhəbbət umandı qadın ürəyim. Bir namərd əlindən zəhər içəndə, çürdər ömrünü oyaz içində, bəzən də qiymətli libas içində, nalədir, fəqandır qadın ürəyim. Ömrə ziynət verən, saadət quran, sevinən qəlbini nurla dolduran, isməti bir nəsli göyə qaldıran, eşqə hökümrandır qadın ürəyi, eşqə hökümrandır qadın ürəyi. Sənsiz əl çəkərəm arzudan, kamdan, nə çıxar sevgisiz, sənsiz ilhamdan, incitsən dözərəm Tofiq bayramdan, incimə, incimə, incimə amandır qadın ürəyi, incimə, incimə, incimə amandır qadın ürəyi. Mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir, dost evini dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə ehtibar yox əzəldən, bir də dönüb yarpaq olmaz xəzəldən. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən dişən dünyadır. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən dikən dünyadır. Kim nə anlar bu dünyanın işindən, çoxlarını keçiribdir dişindən. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Bu dünya mərdivandır, qalxanda mehribandır, enəndə nə yalandır. Görüşdük pillələrdə yolun yarısında biz, o qalxırdı o anda, mən inirdim xəbərsiz. Onu arzularına qaldırırdı mərdivan, məni xatirələrə endirirdi o zaman. Birimiz gün çıxana, birimiz gün batana, qalxa bilməzdik daha. Nə o güz, nə o taqət, sən də inə bilməzdin. Haqlı, haqsız vermişdi öz hökmünü təbiyyət. Gərək heç düşməyəydi, bu görüş heç araya. Ya sən əvvəl gərəkdi, ya mən sonra dünyaya. Ya sən əvvəl gərəkdi, ya mən sonra dünyaya. Dayan, hərdən arxaya bax, gələn insan. Gedən qonaq, yaşam olub ya da çıraq, əridinsə yaşamısan. Od yollarda, su yollarda, günahın var bu yollarda, sürünmədim bu yollarda, yeridinsə yaşamısan. Sürünmədim bu yollarda, yeridinsə yaşamısan. Şər ilandır, şər əbidir, saflıq ömrün şərəfidir, qoru görüm şərəfidir, qorudunsa, yaşamısan. İnan ki, 40 illik ömründə gözəl yaşamaq uğrunda yox, gözəl ölmək uğrunda keçmişəm. Gözəl olan şeyləri bir-bir salıram yada, gözəl ölümdən gözəl heç nə yoxdur dünyada. Bəzən vaxtım boş keçib ömrü hədər vermişəm, bəzən gül dodaqlara şux nəğmələr vermişəm, məndən sevin cumana həsrət kədər vermişəm. Bir gözəl yanağında yaşamaq yaşamışam. Bir gözəl yanağında yaşamaq yaşamışam. Aldanmışam sərvətə dünyanın. Ömrüm günüm, yalan mənim, puç mənim. Nahaq yerə yaxasından yapışdım. Təqsir mənim, günah mənim, suç mənim.
5-6 gün yas paltarı giyərlər. Hərdən yaxşı, hərdən yaman deyərlər. Ehsanımı şirin-şirin yəllər. 40-a qədər 7 mənim, 3 mənim. Qələm alsın başdaşımı yazanlar, bel götürsün məzarımı qazanlar. Ay Zəlimxan, ağı desin ozanlar. Kəfən mənim, karvan mənim, köç mənim. Ay qismət, ağı desin ozanlar. Kəfən mənim, karvan mənim, köç mənim. Mən ürəyi ürək kimi saxlamadım. Nə biləydim bir baxışdan dona bilər. Nə biləydim bir baxışdan yana bilər. Mən ürəyi ürək kimi saxlamadım. Qohum gəldi, tanış yığdı, yad apardı. Qəmli gələn öz qismətin şad apardı. Odu sönən ürəyində od apardı. Mən ürəyi ürək kimi saxlamadım. Xeyrə şərə, toya yasa yür dedim. Talimə yaralanmış cüyür dedim. Qızdır onu, harda kim üşüyür dedim. Mən ürəyi ürək kimi saxlamadım. Dərd dağının gülüş salan Fərhadıyam. Tüstüsüyəm, dumanıyam, fəryadıyam. Öz qəlbimin qaniçəni cəlladıyam. Mən ürəyi ürək kimi saxlamadım. Saxlamadım, saxlamadım. Çəkiliyim mənim, titrəyən dilimdir, alışan ağzım, göynəyən dişimdir, təkliyim mənim. Yağdırar başıma boranı, qarı, sərt gələn qışımdır, təkliyim mənim. Təklik qəbirdəki ölü kimidir, nə sən kimsəni dilləndirirsən. Nə səni dilləndirən var, nə sən bir kimsəni isindirirsən, nə bir kimsə səni isindirir. Yetimlik, yalqızlıq, tənhalıq, qəmli könüllərin sirdaşlarıdır. Nə qədər dünyada duzlu su varsa, tək olan insanların göz yaşlarıdır. Nə qədər dünyada duzlu su varsa, tək olan insanların göz yaşlarıdır. Bu çiçəyin qədrini bil, solub getsə gec olacaq. Qara yellər, ağ gülləri, yolub getsə gec olacaq. De bu çəmənə sözünü, tut bu dağlara üzünü, qoru bulağın gözünü, dolub getsə gec olacaq. Qoru bulağın gözünü, dolub getsə gec olacaq. Haqqı bir-bir diri saxla, ocağa dön, piri saxla, Zəlimxanı diri saxla, ölüb getsə gec olacaq. Dünya malı şirin olur, biri duyur, biri duymur. Halallığı, haramlığı biri duyur, biri duymur. 100 dəfə ələkdən ələ, qom dənəsi dönməz lələ. Dünya adlı bu gözələ, biri uyur, biri uymur. Palıq demə hər bitənə, qardaş demə hər yetənə, canımı doğma vətənə, biri qıyır, biri qıymur. Gideyli, sən haqqa yalvar, yoxuşlar var, enişlər var, əl düzələsi çox işlər var. Allah qoyur, bəndə qoymur. Düzələsi çox işlər var. Allah qoyur, məndə qoymur. Allah qoyur, məndə qoymur. Dəlib deşir ürəyi dərd ürəkdə qalanda. Dərdləşmək gözəl şeydir, dərdini duyan ola. Ürəyindən kesəni gözlərindən oxuya. Sənə ömrünü verir, vaxtını qıyan ola. Qayğılar sığal çəkər könül adlı sazına. Naz satasan dünyaya, dünya gözəl nazına. İnsan qibliyə dönə, durasan namazına. Sirrinə yaxın sirdar, qəlbinə yaxın ola. Yalan zülmət qaranlıq, doğru səhər, doğrudan
danışasan doyunca həqiqətdən, doğrudan, nə ruhunu sarsıdan, nə başını ağrıdan, nə dediyin söz üstə dərini soyan olar. Hökmü sənə yer olar, dəqiqənin sadın, nuruna çevriləsən bu nurlu kainatın, o qədər şirinləşə ömrün, günün, həyatın, nə sən bezmək biləsən, nə səndən bezən olar. Nə sən bezmək biləsən, nə səndən bezən olar. Gəl bitirmək, dostlar, qardaş. Onsuz da çox deyil, yaxşı dost, sevdaş. Dostluq qalasından bir kərpic, bir daş uçurub aparır hər saat, hər il. Bizim dost itirən vaxtımız deyil. Bir könül həmdəmi tapana qədər can evi illərlə olur dərbədər. Mal dövlət dünyaya gəlib də gedər. Hər şeyə göz yum, dosta etməyib. Bizim dost itirən vaxtımız deyil. Tutmursa xasiyyət, tutmursa ürək, havayı duz dadıb kəsməyək çörək. Dostun hər cövrünə qatlaşaq dərək. Olaq yaxşısına, pisinə qail. Bizim dost itirən vaxtımız deyil. Dünyanı tutub ha qalan deyilik. Əbədi məskən də salan deyilik. Ömrü bir də satın alan deyilik. Ömrü bir də satın alan deyilik. Dostluqda hər anın qiymətini bil. Bizim dost itirən vaxtımız deyil. Onsuz da qısadır, dönükdür ömür. Talib biz deyəni həmişə demir. Ey dost, biz nə daşıq, nə də ki dəmir. Əsl dost yolunda iki qat əyil. Bizim dost itirən vaxtımız deyil. Canını istəsə dosta qurban deyil. Dərdinə dəva bul, ona dərman deyil. Dost sənə çor desə, sən ona can deyil. Düşməni dost edər, xoş söz şirin deyil. Bizim dost itirən vaxtımız deyil. Qismət dar ayaqlı dosta oldayaq. Dostluğu müqəddəs bir nemət salaq. Bütünə fəsadlara məhəl qoymayaq. Çəkək həbislərin gözlərinə mil. Bizim dost itirən vaxtımız deyil. Eşq olsun dəyər dostlara. Dostsuz insan köksüz, köksüz araz kimi qalır. Bağban itirərsə könül yarını, baxçanın bülbülü gülü də bilməz. Dağ əgər dağ olsa quzey qarını, günəş yerə ilə əridə bilməz. Öz yazdığını özü bilibsə, hər ömrü, hər günü özü bilibsə, Allah bəndəsindən əl götürübsə, min təbib yığışaq dirildə bilməz. Allah bəndəsindən əl götürübsə, min təbib yığışaq dirildə bilməz. Xəlvətə düşəndə torbanı tikər, naməhdən yaxşılıq gözləmə hədər. Min ildə nazını səksələr əgər, qanqal toxumundan gül ütə bilməz. Qanqal toxumundan gül ütə bilməz. Qorxma yox olmaqdan, dirsəlsin güman, içində eşq olsun təqvadan iman. Allahın rızası olmasa inan, cəsədi torpaq çürüdə bilməz. Allahın rızası olmasa inan, cəsədi torpaq da çürüdə bilməz. Heydər, vaxt əralır, ötürürlər, yaz yarar, sağalsın dərdli könüllər. Daim yaşadacaqdır sözünü ellər, xəzinə xalqınsa ləlitə bilməz. Daim yaşadacaq sözünü ellər, xəzinə xalqınsa ləlitə bilməz. Ölüm, bastırdığım ağda sökən, nə vaxta arxalan, nə vaxta aldan, nə dövran, nə də bir çağrı qalırmış. Min bir daş ürəkli dostdan, tanışdan, bir dağlı, qayalı daş vəfalıymış. Nə şana şöhrətə, nə taca aldan, nə toxa bel bağla, nə ağaca sökən, özün bastırdığın ağaca sökən, bağbandan min dəfə bağ vəfalıymış. Zəlim xan dilində min dürlü dastan, gah toydan söz açır, gahdakı yastan, bahalı köynəkdən, əlvanlı dastan, kəfən etibarlı ağ vəfalıymış.
bahalı köynəkdən, əlvan libasdan, kəfən ehtibarlı, ağ vəfalıymış. Kəfən ehtibarlı, ağ vəfalıymış. Əvvəl budaq-budaq, suda uyuyan, sonra çarxı dönüb arxı quruyan, bir yağışa həsrət söylər kimi eləməzikləri, yandılar mənim. Özümə verdiyim öyünlər kimi eləmədikləri yandırar məni. Mən elə bilirdim o bənövşəlik mənim üçün qalacaq tər həmişəlik. Özü solub getdi duymadım üzə. Doyunca baxmadım bənövşə gözə. Yazı mənmiş yayı tez həzərləşən. Pətəkdə qovulan, şanlı əlləşən, qışda qalsız qalan arılar kimi. Eləmədikləri yandırar məni, özünə vurduğum yaralar kimi. Eləmədikləri yandırar məni. Mən elə bilirdim vaxta duracaq, elə o əvvəlki vaxta duracaq. Gedib saadətlər rastına çıxan sevgi zəriyə ilə eskırılacaq. Hər vaxt bu dəmiyyəyi eskırılacaq. Bərədə boş yerə anları sayıb, oğun ülkədən oxçular kimi. Eləmədikləri yandırar məni. Yaylaqda çəkməyə məhəl qoymayıb səhrada alışan yolcular kimi. Eləmədikləri yandırar məni. Bilmirəm kim isə üzdü barımı, uçurdu əlimdən bir şikarımı. Sonraya saxladım çox qərarımı. Eləmədikləri yandırar məni. Yox daha ömrümdə açılmaz o yaz, bir qanadım yorğun, birisi pərvaz. Elədiklərindən yaxam pərvaz, eləmədikləri yandırar məni. Elədiklərindən yaxam pərvaz, eləmədikləri yandırar məni. Bir günah sənindir, bir günah mənim. Niyə narazıyım bu tərəzidən? Sən çeşmə qurudan, mən ağac kəsən. Bir günah sənindir, bir günah mənim. Bu südə su qatıb hərə bir qaşıq. Arını şəkərə dadandırmışıq. Bazarın yağış olur, balıq qarışıq. Bir metah sənindir, bir metah mənim. Söz sözə gələndə sən nəfsi quran, mən dünya malına göz yumub quran. Amma ayrılıqda daşı da yaran. Bir tamah sənindir, bir tamah mənim. Qoyma yalanımız qalsın əyağa, hay deyimdə haya gəlmir qağa. Söz güləşdirib əhli damlağa, bir yalan sənindir, bir yalan mənim. Yamanca ustayıq hər ehtiyatda, dostluq şirinisi də dilimizlə altda. Amma yaman gün əlimizlə altda. Bir silah sənindir, bir silah mənim. Ömür təsəllidir, ümid sabahdır. Hərə dolanışığa bir gün nigahdır. Bir nigah sənindir, bir nigah mənim. Orada bulanıq su kopur torpağa, burada üzə çıxıb dönür qulağa. Hələ ki vaxtımız var qurulmağa. Bir sabah sənindir, bir sabah mənim. Bir sabah sənindir, bir sabah mənim. Leyləklərin çöp yuvası boş qalıbdır. Bahar gedib, payız gəlib, qış qalıb. Göyçəməndə ocaq yanıb, daş qalıb. Bu dünyanın qara daşı göyərməz. Nə ocaq közərəsi, sönəsi, nə o günlər bir də geri dönəsi. Qəm eyləmə, könlüm bir dənəsi. Bu dünyanın qara daşı göyərməz. O gün yanaq bənddir bir xoş baxışa. Körpə budaq əl açıbdır yağışa. Min baharın hərarəti yığışa. Bu dünyanın qara daşı göyərməz. Ot göyərdi, o cığırı, o izim. Tufanlanıb
çalxalanmaz dənizim. Daha məndən sevgi umma, əzizim. Daha məndən sevgi umma, əzizim. Bu dünyanın qara daşı göyərməz. Araz boyu çox mənalar sevmişəm. Elə bilmə, əllərimi üzmüşəm. Ürəyimə daş bağlayıb dözmüşəm. Ürəyimə daş bağlayıb dözmüşəm. Bu dünyanın qara daşı göyərməz. Bu dünyanın qara daşı göyərməz. Gözəldir, payız kövrəldəndir, bahar coşduran, məni sərt eyləyən qış da gözəldir. Ürəyim daşdır mı demə ay insan, duymağı bacarsan, daş da gözəldir. Bir gözəl çıxanda çəmənə, düzə, fikir bir yanağa, nəzər sar üzə. Gözəllik baxar mı əyriyə, düzə, demə ki əyridir, qaş da gözəldir. Demə ki əyridir, qaş da gözəldir. Qismət olmasın, nə ah, nə aman. Ağrıdan ağlamaq yamandır yaman. Sevincin qəlbini dolduran zaman, yanardan süzülən daş da gözəldir. Sevincin qəlbini dolduran zaman, yanardan süzülən yaş da gözəldir. Həyatda hər kəsin öz qiyməti var. Hər baş zinət olmaz, taca dünyada. Alçaqlıq insana bir sənət deyil. Ucalıq qalacaq, uca dünyada. Düşsən yüz əmələ, girsən min dona. Olar mı qarqadan, yaşıl baş sona? Köroğlu deyilməz, çorun oğluna. Olmaz hər əzizdən, uca dünyada. Bulağı suyun gözü yaşadar. Ocağı alovun gözü yaşadar. Yaşırsan söhbəti, sözü yaşadar. Cavan zəlim fani, uca dünyada. Yaşırsan söhbəti, sözü yaşadar. Şiirləri yaşayar cavan qismətin qoca dünyada. Sağ olun. Həyatda hər kəsin öz qiyməti var. Hər baş zinət olmaz qoca dünyada. Alçaqlıq insana bir sənət deyil. Ucalıq qalacaq qoca dünyada. Düşsən yüz əmələ, girsən min dona. Olar mı qarqadan, yaşıl baş sona? Köroğlu deyilməz, çorun olur. Olmaz hər əzizdən, qoca dünyada. Bulağı suyun gözü yaşadar. Ocağı alovun gözü yaşadar. Yaşırsan söhbəti, sözü yaşadar. Cavan zəlim fani, qoca dünyada. Yaşırsan söhbəti, sözü yaşadar. Yaşırsan şiirləri yaşayar. Cavan qismətin, qoca dünyada. Sağ olun. Yox, mənimlə gedməyəcək bu dünya. Mən getsəm də axşam səhər qalacaq. Ağlayan da tapılacaq. Gülən də yenə sevinc, yenə kədər qalacaq. Əzizləyər xonçasını, xonunu. Dünya hər il təzələyər donunu. Görməsən də mən zamanın sonunu. Yerdə axar, göydə ləngər qalacaq. Yerdə axar, göydə ləngər qalacaq. Kim yedisə çörəyi tək, duzu tək. Əriyəcək o dağların buzu tək. Çox adamlar mələyəcək buzu tək. Çox adamlar yurdu mələ qalacaq. Dərd daşıdım, qəm yüklədim şələmə. Şiir yazdım, adım düşdü aləmə. Ay zəlim xan, yaxşı sarılı qələmə. Qalsa yenə bu nəğmələr qalacaq. Ay qismət, yaxşı sarılı qələmə. Yaxşı sarılı qələmə. Qalsa yenə bu şiirlər qalacaq. Qığılcım ocağın bağrımdan qopar. Odun məhəbbəti köz dilimdədir. Himciyim kiprik çalma, işarə, eyham. Baxış dilimdədir, göz dilimdədir. Kəhliyin dilində daş danışır daş. Qəmin əsərim gözümdəki yaş. Bizim dilimizdə nə var ki qardaş? Nə varsa tanrının öz dilimdədir. Nə varsa tanrının öz dilimdədir. Gözəllər danışar mələk dilində. Mələklər danışar fələk dilində. Yazın təravəti sək dilində. Qışın soyuqluğu buz dilindədir. Şirin nəğmələri dodaqlar sevər. Həzin laylaları qulaqlar sevər. Qarın ağlını uşaqlar sevər. İlahi nəğmələr düz dilindədir. Qüdrəməz köhnəli, qüdrəməz atı.
Nağıldı, dastandı, ömrü, həyatı. Zəlimxan nə desə, boşma bayatı. Zəlimxan nə desə, saz dilindədir. Zarafat eləmə qurbanın olum. Bu dünya zarafat meydanı deyil. Qarışqa yerişdi, rahat yerişdi. Bu dünya köhnələr meydanı deyil. Oynadıb çox şey umar, oynama. Etsə də ruhunu xumar, oynama. Sən bu qumarbazla qumar oynama. Zarafat gəlməsin sənə bu dünya. Çox yerdə qəbrini qazan olacaq. Başın qaynamaqdan qazan olacaq. Sanma yaşamağın asan olacaq. Zarafat gəlməsin sənə bu dünya. Qeybətin quyusu, hilənin toru. Sənə diri-diri göstərər körü. Başın var, başını başsızdan qoru. Zarafat gəlməsin sənə bu dünya. Yoxsulluq yoxsulun bağrına oxdur. Məzəsi toxların mədəsi toxdur. Fil var qarışqadan hörməti yoxdur. Fil var qarışqadan hörməti yoxdur. Zarafat gəlməsin sənə bu dünya. Hələ neçə dəfə toyun olacaq. Çox yerdə məkirli oyun olacaq. Şirpələk çevrilib qoyun olacaq. Zarafat gəlməsin sənə bu dünya. Şirpələk çevrilib qoyun olacaq. Zarafat gəlməsin sənə bu dünya. Ağlasan gözünü yaş aparacaq. Xırmandan dənini quş aparacaq. Dünyadan əlini boş aparacaq. Zarafat gəlməsin sənə bu dünya. Dünyadan əlini boş aparacaq. Zarafat gəlməsin sənə bu dünya. Şeytan dura-dura şərlənər dəvə. Qatır quyruğunda hərlənər dəvə. Hirsindən yıxılar tirlənər dəvə. Zarafat gəlməsin sənə bu dünya. Nuğamı ağlamaq, valı ağlamaq. Valın da qırılmış halı ağlamaq. Qışqırıq çalmağın dalı ağlamaq. Zarafat gəlməsin sənə bu dünya. Yasın yetdisi var, üçü qırxı var. Yasın yetdisi var, üçü qırxı var. Qəbir yerinin də haqqı, nırxı var. Əzalım oğlu, hələ ölümdən sonra da qorxu var. Zarafat gəlməsin sənə bu dünya. Zarafat gəlməsin sənə bu dünya. Qismət həsətin yetdi qat olar. Həyatın qəm dolu bir həyat olar. Zarafat eləsən, şahamat olar. Zarafat gəlməsin sənə bu dünya. Zarafat gəlməsin sənə bu dünya. Gözəl Allah, dünya necə şirindir. Bu dünyadan doymaq olmur, ilahi. Fəsil gözəl, həftə gözəl, ay gözəl. Gözəl Allah, dünya necə şirindir. Kim bəxtindən, talihindən yaradı, kimin bəxti axıracan yaradı, dünya çiçək, insanoğlu arıdır. Gözəl Allah, dünya necə şirindir. Göylərə bax, göy günlü, yağışlı. Yerlərə bax, yeri güllü, naxışlı. Anaları gözəl yüzlü, gözəl gözlü, baxışlı. Gözəl Allah, dünya necə şirindir. Baxmaq üçün bərəsi var, bəndi var. Gəzmək üçün şəhər var, kəndi var. Çörəyi var, şəkəri var, kəndi var. Gözəl Allah, dünya necə şirindir. Səssiz gələn, səssiz gedmək istəmir. Heç bir canlı ölüb itmək istəmir. Hamı gəlir, amma gələn getmək istəmir. Gözəl Allah, dünya necə şirindir. Klassik ədəbiyyata gedmirəm, vaxtınızı çox alaram. Müasir poeziyadan, hər şairdən bir bənd şeir deyəcəm, qulaq asaq. Mən indi bildim ki, çox çətin imiş. Dünyanı düşünən bir şair olmaq. Bəzən öz-özümə düşünürəm mən, ürək boşaldıqca niyə dolmayır? Yalnız şeir yazmaq gəlir əlimdən, o da ki, hər yerdə, hər vaxt olmayır. Səməd Vurğun, Hər sənət oğluna alqışlar deyin, tərif də şairin qanadlarıdır. Şairlər vətənin ən çox hər köyün, ən çox da döyülən evladlarıdır. Məmməd Araz. Bir qoşma yazmaqla dağdan arandan şairlik olmayır, asan olmayır. Dəmir ərbəndən qaya yarandan şairin əziyyəti asan olmayır. Hər rək bu yola gətirməyir tab. Şairlik nə bəylik, nə sultanlıqdır. Şairlik ən böyük əziyyət, əzab. Şairlik ən böyük qəhrəmanlıqdır. Tofiq Bayram. Bir kam almadınız siz ki doyunca. Sizə xoşbaxt deyən tanımır sizi. Heç kəs çəkə bilməz ömür boyunca sizin bizə gündə çəkdiyinizi. Bəxtiyar Vəhəbzadə. Bir gün içində şair çəkəni,
bir yere yığılıb, illər çəkməyib, Füzulu çəkəni, sabır çəkəni, dəvələr daşıyıb, fillər çəkməyib. Hüseyin Arif, könül, kef də çəkdim, əzab da çəkdim, çəkdiyim kefi də əzab da çəkdim. Osman Sərvər. Söz qəlbimdə cərgələnib, səhv çəkib. Bir arıdır, öz balımı saf çəkib. Dərdi alıb, qəmi satıb, kef çəkib. Görün şair nə aləmdə yaşayır. Zəlimxan Yaqub. Hər bəla, hər möhlət özündən gələr. Başına nə gəlsə, sözündən gələr. Ay, düzdə tapdığı da gözündən gələr. Şairə zəhər deyim, aşı dünyanın. Heydər Ələddin oğlum. Heydər Ələddin oğlum cəmizə 6-ca kupetli bir şiir var. Şair bəyalları şiir yerlər. Ondan da bircə kupet deyim, qulaq asın. Yazmasa o günü qara sanarlar. Hər bəndi misranı qala sanarlar. Şairlər şiirini bala salanlar. Şair balaları şiir yerlər. Qələm dostlarım. Baldan şirin olur bala dünyada. Ev eşik yurd yuva başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Heydər, vaxt aralıb örtüşür illər. Yaz yarat, sağalsın dərdli könüllər. Daim yaşayacaqdır sözünü illər. Xəzinə xalqınsa ləl itə bilməz. Xəzinə xalqınsa ləl itə bilməz. Bu misaları yüzlərlə artırmaq olar. Çünki şairlik könüllə, ruhla bağlıdır. Zəlimxan Yaqubun cəmisi 8-ci misalıq bir şiiri var. Füzuli Sabir. Gözəlliyə, gözələ könlünü bağlayanda Füzuli heyrət dedim. Millətinin halına güləndə ağlayanda Sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yapdılar və ölümlü dünyada bir ölməzlik tapdılar. Hər birisi bu həyatda həyat qədər qalası, Azərbaycan şiirinin biri heyrət qalası, biri qeyrət qalası. Məmməd Araza qaydıram. Söz gərək, ox keçməz, qayadan keçə. Yoxdursa sözümün kəsəri yazma. Özün sevməyincə, sevilməyincə, özgədən məhəbbət əsər yazma. Özün sevməyincə, sevilməyincə, özgədən məhəbbət əsəri yazma. Məcnunluq gözəldir bunədir deyə, hər cahil anlamaz bu ülviyyəti. Yazıq o kəsdir ki, yoxdur bir şeyə, nə sonsuz nifrəti, nə məhəbbəti. Bəf Həzrət Adəmdən başladı, ta sonuncu insan bu dünyada qalana qədər davam edir. Əslində siyasətin özü də məhəbbətdir. Məhəbbətsiz heç nə yoxdur, ola da bilməz. Hətta o dinlənməyən daşın özünü də belə sevgilə dinləndirmək onları. Ürəyin daşdırmı, demə ay insan, duymağı bacarsan, daş da gözəldir. Yəni, sevgi qədər uzun ömürlü əbədi dünyada heç nə yoxdur, ola da bilməz. Başqa mövzular 5-ci, 10-cu, 15-ci, 3-cü aparıcı qüvvələrdir. Amma əsl ana xətt sevgidir, məhəbbətdir. Nizami deyir ki, həqiqi məhəbbət bir məhəbbətdir, ilki də, sonu da əbədiyyətdir. Yəni, o Allaha olan sevgi nəzərdə tutur. Füzuli deyir ki, Məcnunla mənim dərdimin əfsanəsi birdir. Dil ayrıdırsa, aşıq divanəsi birdir. Sinəmdəki oxları bədim, dedim çək, yeni bir ox vurdun, dedin al. Oxlarımın xanəsi birdir, qəlbim tək sənə tutdu, əzizdir yerin orada, qiymətli sədəfdir ki, dürdanəsi birdir. Ahım başım üstə çadır qurdu Füzuli, ta söyləyər onda çarx ilə çarşanəsi birdir. Yəni dünyanın yaddaşında yaşayan dahilərin hamısı yaddaşlara məhəbbətlə, sevgi ilə köçüb, ona görə də ona təbii baxmaq lazımdır. Sənətdə məcnunluq var, yanığı var. Hər kəs öz sənətinin məcnun olmalıdır. Müşfiq yazır ki səhər poemasında. El də bilir, duman sevir səhərini, kim bəyənməz belə gözəl pərini. Ağıllıdır, duyğuludur, gözəldir, başdan başa bayatıdır, qəzəldir. Hər aşiqin bir canana meyli var, hər məcnunun dağa salan leyli var. Mən məcnunam, şiir də mən leylimdir. Klassik ədəbiyyata gedmirəm. Vaxtınızı çox alaram. Müasir poeziyadan hər şairdən bir bənd şeir deyəcəm, qulaq asar. Mən indi bildim ki, çox çətin imiş. Dünyanı düşünən bir şair olmaq, bəzən öz-özümə düşünürəm mən. Ürək boşaldıqca niyə dolmayır? Yalnız şeir yazmaq gəlir əlimdən. O da ki, hər yerdə, hər vaxt olmayır. Səməd Vurğun.
Hər sənət oğluna alqışlar deyin. Tərif də şairin qanadlarıdır. Şairlər vətənin ən çox hər köyün, ən çox da döyülən evladlarıdır. Məmməd Araz. Bir qoşma yazmaqla dağdan arandan şairlik olmayır, asan olmayır. Dəmir əribəndən, qaya yarandan şair nəziyyəti asan olmayır. Hər rək bu yola gətirməyir tab. Şairlik nə bəylik, nə sultanlıqdır. Şairlik ən böyük əziyyət, əzab. Şairlik ən böyük qəhrəmanlıqdır. Tofiq Bayram. Bir kam almadınız siz ki doyunca. Sizə xoşbaxt deyən tanımır sizi. Heç kəs çəkə bilməz ömrü boyunca sizin bizə gündə çəkdiyinizi. Bəxtiyar Vəhəbzadə. Bir gün içində şair çəkəni bir yerə yığılıb, illər çəkməyib. Füzulu çəkəni, sabır çəkəni, dəvələr daşıyıb, fillər çəkməyib. Hüseyin Arif, könül, kef də çəkdim, əzab da çəkdim, çəkdiyim kefi də əzab da çəkdim. Osman Sərvər. Söz qəlbində cərgələnib, səhv çəkib. Bir arıdır, öz balını saf çəkib. Dərdi alıb, qəmi satıb, kef çəkib. Görün şair nə aləmdə yaşayır. Zəlimxan Yaqub. Hər bəla, hər möhlət özündən gələr. Başına nə gəlsə, sözündən gələr. Ay, düzdə tapdığı da gözündən gələr. Şairə zəhər deyim, aşı dünyanın. Heydər Ələddin oğlum. Heydər Ələddin oğlum cəmizə 6-ca kupetdiyi bir şiir var. Şair bəyaları şiir yerlər. Ondan da bircə kupetdiyim qulaq asın. Yazmasa o günü qara sanarlar. Hər bəndi misranı qala sanarlar. Şairlər şeirini bala salanlar. Şair balaları şeir yerlər. Qələm dostlarım. Baldan şirin olur bala dünyada. Ev eşik yurd yuva başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Qələmin başına döndüz nə fayda? Gedin balanızın başına dönün. Heydər vaxt aralıb ötkür illər. Yaz yarad sağalsın dərdli köylülər. Daim yaşayacaqdır sözünü illər. Xəzinə xalqınsa ləl itə bilməz. Xəzinə xalqınsa ləl itə bilməz. Bu misaları yüzlərlə artırmaq olar. Çünki şairlik könüllə, ruhla bağlıdır. Zəlimxan Yaqubun cəmisi 8-ci misalı bir şeiri var. Füzuli Sabir. Gözəlliyə, gözələ könlünü bağlayanda Füzuli heyrət dedi. Millətinin halına güləndə ağlayanda Sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yapdılar. Bu ölümlü dünyada bir ölməzlik tapdılar. Hər birisi bu həyatda həyat qədər qalası. Azərbaycan şiirinin biri heyrət qalası, biri qeyrət qalası. Məmməd Araza qayıdıram. Söz gərək ox keçməz qayadan keçə. Yoxdursa sözünün kəsəri yazma. Özün sevməyincə, sevilməyincə özgədən məhəbbət əsəri yazma. Özün sevməyincə, sevilməyincə özgədən məhəbbət əsəri yazma. Məcnunluq gözəldir bu nədir deyə hər cahil anlamaz bu ülviyyəti. Yazıq o kəsdir ki, yoxdur bir şeyə nə sonsuz nifrəti, nə məhəbbəti. Bəf Həzrət Adəmdən başladı. Ta sonuncu insan bu dünyədə qalana qədər davam edirdi. Əslində siyasətin özü də məhəbbətdir. Məhəbbətsiz heç nə yoxdur, ola da bilməz. Hətta o dinlənməyən daşın özünü də belə sevgilə dinləndirmək onları. Ürəyin daşdırmı, demə ay insan, duymağı bacarsan, daş da gözəldir. Yəni, sevgi qədər uzun ömürlü əbədi dünyada heç nə yoxdur, ola da bilməz. Başqa mövzular 5-ci, 10-cu, 15-ci, 3-cü aparıcı qüvvələrdir. Amma əsl ana xətt sevgidir, məhəbbətdir. Nizami deyir ki, həqiqi məhəbbət bir məhəbbətdir, ilki də, sonu da əbədiyyətdir. Yəni, o Allaha olan sevgi nəzərdə tutur. Füzuli deyir ki, Məcnunla mənim dərdimin əfsanəsi birdir. Dil ayrıdırsa, aşıq divanəsi birdir. Sinəmdəki oxları bədim, dedim çək, yeni bir ox vurdun, dedin al. Oxlarımın xanəsi birdir. Qəlbim tək sənə tutdu, əzizdir yerin orada. Qiymətli sədəfdir ki, dürdanəsi birdir. Ahın başım üstə çadır qurdu Füzuli, ta söyləyər onda çarx ilə çarşanəsi birdir. Yəni, dünyanın yaddaşında yaşayan dahilərin hamısı yaddaşlara məhəbbətlə, sevgi ilə köçüb. Ona görə də ona təbii baxmaq lazımdır. Sənətdə məzunluq var, yanığı var,
hər kəs öz sənətinin məcnun olmalıdır. Müşfiq yazır ki səhər poemasında, el də bilir, duman sevir səhərini, kim bəyənməz belə gözəl pərini, ağıllıdır, duyğuludur, gözəldir, başdan başa bayatıdır, qəzəldir, hər aşiqin bir canana meyli var, hər məcnunun dağa salan leyli var. Mən məcnunam, şehir də mən leylimdir. Heydar Ələddinoğlu yazır ki, bahara soyuqluq qışdan gələcək, kamana məhəbbət tardan gələcək, öyrən məhəbbət hardan gələcək, mənim məhəbbətim əfsanə idi, xəyal dənizində batası idi o, kədəri gözündən atası idi o, bir gün vüsalına çatası idi o, mənim məhəbbətim əfsanə idi. Ayazlı, şaxtalı bir qış axşamı, 7 yoldaş olub yola düzəldi. Ulduzlar gecənin bağrını dəlir, qayalı dağlardan duman yüksəlir. Xəyalım gecələr salama gəlir, çatdırır atını birbaşa dünya. Yerlərə baxıram, baxçalı bağlı, göylərə baxıram, qapısı bağlı. Təbiət ixtiyar, sirli soraqlı, əzəldən gələnib fani dünya. Bir də görürsən ki, açılan soğur, düşünən bir beyin bir torpaq olur, bir yandan boşalır, bir yandan dolur, sirrini vermir sirdaşa dünya. Əzəldən belədir, çünki kainat, cahan daimidir, ömür amanat, əldən ələ keçir vəfasız həyat, biz gəldi gedərik sənəşa dünya. Əldən ələ keçir vəfasız həyat, biz gəldi gedərik sənəşa dünya. Ya qoşqar olasan, ya da şah dağı, belə ucalasan, ucalanda da, borandan, tufandan, qardan, yağışdan, belə tac alasan, tac alanda da. Sənə deyib gəl dostlar obadan, adım misal qala, dədə babadan, vətəndən, torpaqdan, eldən obadan, belə güzalasan, güzalanda da. Hər kəs, hər əsən küləşlə yarışmayasan, toz olub yerlərə qarışmayasan, alçaq əmərlərlə barışmayasan, belə öc alasan, öc alanda da. Olsa da canından qüvvətdən maya, döşünə döyməyə, döyməmiş bir daş, bir qaya, şöhrət gözlərini qamaşdırmaya, başında günəşdən tac olanda da, başında günəşdən tac olanda da. Gümşək nərəsini məzə biləsən, bu köhnə dünyanı təzə biləsən, öz qaya səbrinlə dözə biləsən, istəyin ləngib gec olanda da. Zəlimxan dağlara təpə gülməyə, qaya parçalanıb daş tökülməyə, başa qar yaxsa da bel bükülməyə, belə qocalasan qocalanda da. Başa qar yaxsa da bel bükülməyə, belə qocalasan qocalanda da. Mənim balam, bu dünya ilə oynama, sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir, dost evini dost yıxar, bilən bilir, dünya necə dünyadır. Ömrə günə ehtibar yox əzəldən, bir də dönüb yarpaq olmaz xəzəldən, beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən dişən dünyadır. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən dişən dünyadır. Kim nə anlar bu dünyanın işindən, çoxlarını keçirirdir dişindən, möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Ay evladlar, bilin ana qədrini, əyməyin siz heç onların qəddini, qoxlayın doyunca gözəl ətrini, ana müqəddəs atmaq olar mı? Görəsən anadan doymaq olar mı? Çəkməyin siz imtihanı ananı, gecə gündüz sizə layla çalanı, ömrü boyu odunuza yananı, heç yaddan çıxardıb atmaq olar mı? Görəsən anadan doymaq olar mı? Olaldı, olaldı gövhərdi, yoxdur qiyməti, anadır bəxşidən bizə şöhrəti, anasız analar çəkir zilləti, anasız arzuya çatmaq olar mı? Görəsən anadan doymaq olar mı? Görəsən anadan doymaq olar mı?
mən söz qoşmaq istəyirəm. Ən cavan analara ömrünü bizə verib. Qocalan analara bizə laylalarıyla min həyat verənlərə bizə talih bəxş edib bizə ad verənlərə toyumuzu görəndə yüz il gəncləşənlərə ana adlı xilqətə ana adlı bəşərə söz qoşmaq istəyirəm. Mərhum Zəlimxan Yaqub yazır ki, bərəkət sümbüldən dəndən başlayır, ucalıq tanrıdan dindən başlayır, mənim bu dünya səndən başlayır, eşqi dənizlərdən gör anam mənim, eşqi dənizlərdən gör anam mənim. Bir ana borcunu qaytarmaq üçün bir ömür yaşamaq az imiş deməm, bir ana borcunu qaytarmaq üçün Talidən beş ömür alasan gərək. Qocalma, qocalma, qocalma ana. Sevgi ilə bəslədin balalarını, bizə xərcləmisən ömür payını, qaytarmaq olarmı haqqı sayını, bütün ömrü boyu borcluyam sənə. Qocalma, qocalma, qocalma ana. Ağaran saçını uca bir dağa, bənzətdim səsini coşqun bulağa, İstərəm bülbül tək onan budağa, Şəninə nəğmələr söyləyim ana, Şəninə nəğmələr söyləyim ana, Qocalma, qocalma, qocalma ana. Həyatda hər kəsən əsdiyim bir əkdiyim bitər, Analar övladsın canından keçər, Balalar bilsə ki, analar nə çəkər, Beləcə söyləyər yananım ana, Qocalma, qocalma, qocalma ana. Xoş gəldiniz bu dünyaya balalarım, sevinclərim, şaldıqlarım, balalarım. Bilirsiniz, siz gəldiniz, nə elədiniz? Oğul idim, mən ata elədiniz. Aşıb daşdı evimizdə gülüşünüz. Bilirsiniz, nələr etdi gəlişiniz? Gəlişiniz qələm çaldı gəzliyimə, gəlişiniz nöqtə qoydu dinzliyimə. Hara getsəm, indi sizə düşünürəm, hələ balaca, hələ xırda ömrünüzü düşünürəm. Hara getsəm, sizin üçün dən yığıram, nədən yığsam, üçünüzü də dən yığıram, deyirəm bu əlinin, bu zəhranın, bu rüqayənin, yazıq canım, heç demirəm, bu da mənim. Anam deyir, ay bala, heç özünə baxmayırsan, tamam, özüm sənə köynə yalasıyam. Neynəsin ki, yazıq anam, onlar mənim balandısa, mən də onun balasını asıyam. Neynəsin ki, yazıq anam, onlar mənim balandısa, mən də onun balasıyam. Şahmar müəllim Ələkbayzov güzəl bir şiir parçası deyəcəm. Şiir parçası öncə Şahmar müəllim Ələkbayzov da bu şiir niyə necə ərsiyə gəldi? Qısa bir şərh verim, qulaq asan. Şahmar müəllim Ələkbayzov da Zadə xarici ölkələrdə olardısa, anası üçün 48 azmiyyətə paltar alardı. Bir vaxt işdir ki, anası dünyasını dəyişib. Şamar müəllim Ələkbayzadə dönür evlərinə. Şamar müəllim Ələkbayzadə yaşadığı yer Ağdamın çəmənin kəndi olur. Evlə darvazasının arası 500-600 metr olur. Şamar müəllim Ələkbayzadə dizlərin qoyur darvazanın önündə yerə, düz anasının cənazəsinə qədər dizi üstündə gedir. Orada bu şiir ərsiyə gəlir. 48 ölçülü qadın paltarı. Şahmar müəllim Ələkbayzadə. Geyimlər görəndə ana hər dönə 48 ölçüdə qalar gözlərim. Cibim pullarımın qəbrinə dönər. Titriyər dizlərim, dolar gözlərim. 48 ölçülü paltar geyərdin. Kəsər şaxta məni, döyər qar məni. 48 ölçüyə çevrilib dərdim, vitrindən boylanıb yandırar məni, vitrindən boylanıb yandırar məni. İmkanım hər dəfə imkansızlaşar, baxar 48-lər arxamca dəst-dəst. Ana, hamısı əyninə gözəl yaraşar, niyə birini də alamıram bəs, niyə birini də alamıram bəs. Qalıb gözlərimdə murazım mənim, təsəllim bir şirin cümana qalıb. Sevinmək ismətim qızım Zəhranın,
ölçüsü 48 olana qalıb. Düşər boyluğunun yadıma hər gün, boyun gedər gəlməz yolçusu olub, gör nisə ildir əyin baş ölçün, dönüb həsrətinin ölçüsü olub. Yaz başı qar yağar heç nübarıma, mən səni yaz başı itirdim ana, əyin başın üçün yığdıqlarıma, səni son mənzilə ötürdüm ana, səni son mənzilə ötürdüm ana. O vaxtdan payım nə, tövhələrim nə, oğlu yox, ürəyi daş olmuşam mən, paltar əvəzinə sənin əyninə 48 ölçülü daş almışam mən. Ana, 48 ölçüdə görsəm hər nəyim, nəbzim 48-ə enər amba an, uçulub yerindən qopar ürəyim, sürünər müqəddəs məzarınacaq. 48 ölçülü qadın baldarı tüstümü təpəndən qaldırar göyə, gələrəm üstündə bitən otları gözümün yaşıyla əmizdirməyə. Geyimlər keçimlər görür, gəlməz eynimə. Geyimlər keçimlər gəlməz eyninə. Biganə qalmışsan ana hər şeyə. Vətən torpağını geyib əyninə. Çoxdan qovuşmuşsan ölçüsüzlüyə. Çoxdan qovuşmuşsan ölçüsüzlüyə. Sağ ol. Bir ara borcunu qaytarmaq üçün bir ömür yaşamaq az imiş demə. Bir ana borcunu qaytarmaq üçün taleydən 5 ömür alasan gərək. Saçımda yaşayır ana sıralı, qulağım sözündən tana sırğalı. Bir nağıl bilirəm ana nağılım, ana nəvazişliyi ana qayğılı. Ana nəvazişliyi ana qayğılı. O nağılda tufanlara, küləklərə sinə gələn, o nağılda kipriyi ilə od götürən, qor götürən, min əzabla oğul uşaq bar yetirən mənim anam, mənim anam öz anamdır. Boyun da uzundur boyundan sənin, bəs niyə sən mənəncəsən anam? Bütün səhərlərin sənən cavanı, dün gecələrdən qocasan anam, bütün gecələrdən qocasan anam. Ay anam, əlini çəksən torpağa, torpağın qırışı qızıla dönər. Örtsən örpəyini qurub dağa, ağaç çiçəkləyər, dağ göyərər. Bir ana borcunu qaytarmaq üçün bir ömür yaşamaq az imiş demə. Bir ana borcunu qaytarmaq üçün taleydən 5 ömür alasan gərək. Taleydən 5 ömür alasan gərək. Analar bütün istəklərimizin, addımlarımızın arxasında neynirlər? Su atırlar. Bəlkə də ona görədir ki, bütün muradımız çin olur. Muradımız tez görəlir. Ana cənnətdir. Ana ailədir. Ana həyatdır. Ana nəfəsdir. Ana Peyğəmbərimizi dünyaya gətirəndir. Allah ölənlərə rəhmət, qalanlara can sağlıq versin. Sağ olun. Ən insanlar Bakı qürbət ölkələrdədir. Allah onlara qəlbi havasını verməsin, özlərinin orada vətəndə kimi siləsinlər, qarıxmasın. Allah qürbətdə olanların hamısının işini avandırasın. Qürbət qiyamət adlı bir şeirdir. Şeirin müəllifi Adil Cəmildir. Bu da bir talidir, bu da bir yazı. Sevgidən seçmirlər qürbətə qardaş. Vətəndən qürbətə gedənlər bilir, acıdır qürbətin şərbəti qardaş. Yadlaşıb gedirsən, yaddan çıxırsan, yad sözə dönürsən yad dillərində. Qürbətin istisi qəlbi isitmir, soyuqluq sayğışır qəndillərində. Bir küçə tinində yıxılıb qalsan, dönüb üzünə də baxan tapılmır. Ölüyə müştəri nə qədər desən, diriyə bir sahib çıxan tapılmır. Qərib yuxusundan vətən çəkilmir, bir dəli sevgidən heç doymur onlar. Doğmalıq gəzməyin yad məmləkətdə, qəribin qəbrinə gül qoymur onlar. Yad ildə saadət gəzənlərimiz, niyə ətəyindən bu daşı tökmür? Qürbət qəriblərə ögəy anadır, ölsən ölümünə göz yaşı tökmür. Aldadıb, baldadıb, çəkəndə yad il,
Yurdunda öz behim bazarın ola. Qürbətdə qızıldan qəsrin olunca, vətəndə torpaqdan məzarın ola. Vətəndə torpaqdan məzarın ola. Sağ olun. Nağara şiiridir. Şiirin müəllifi Şahmar Ələkbərzadədir, mərhum. Şiir belədir. Sitəm görəcəksən ulduzlar sanıb, birəzdən başına od ələnəcək, dodaqlar öpəcək qara zurnanı, səninsə sifətin kirlələnəcək. Hələ təpər toplat, dözüm yıx hələ, qanları coşdurub qaynatmalısan, üzünə çırpılan kirlələr ilə toya gələnləri oynatmalısan. Birazdan üstünə düşəcəklər, səni nağarası yesir edəcək, ağrıdan həzz alıb süzən gözəllər fəryadın üstündə yallı gələcək. Bu alın yazındı, nə küs, nə inci, çıtma çatlayacaq qaşında sənin, işə bax hamının sevinci toyu, qapaza dönəcək başında sənin. Alın yazısından qaçmayıb heç kim, sitəməsinə gəl, qəmə qələm çal, yediyin şillələ qoxma əzizim, şəninə incilik, şəninə əskilik gətirməyəcək. Uça şapalağa dözək dərin, nalə musiqiyə dönəcək hökmən, qəm yemə nağara, döylənlərin bütün yer üzündə xoşbaxtı sənsən, bəxtəvər başı var şillələr, şillələr ömrünə nur çiləyəcək. Dərd mənim dərdimdə sabah bilmirəm, kimlər taleyimi şillələyəcək. Dərd mənim dərdimdə kimlər bilmirəm, sabah taleyimi şillələyəcək. Sağ olun. Salam mələkim, ritm olmasa həyatın ritmi pozlarda. Biz toyda nağranı yerə salan yoxdur. Birinə bir şillə vurursan, o da qayıdıb sənə qaytarır. Amma nağranı döyürsən, nağara səni nə gətirir? Nağara sənə xoşbaxtlıq gətirir. Gəlsənə bir gün Gülbahar nağara haqqında video episoda baxaq, sonra keçək şeirimizə. Şiirin müəllifi Şahmar Ələkbərzadədir, mərhum. Şiir belədir. Sitəm görəcəksən ulduzlar sanıb, birəzdən başına od ələnəcək, dodaqlar öpəcək qara zurnanı, səninsə sifətin kirlələnəcək. Hələ təpər toplat, dözüm yıx hələ, qanları coşdurub qaynatmalısan, üzünə çırpılan kirlələr ilə toya gələnləri oynatmalısan. Birazdan üstünə düşəcəklər, səni nağarası yesir edəcək, ağrıdan həzz alıb süzən gözəllər fəryadın üstündə yallı gələcək. Bu alın yazındı, nə küs, nə inci, çıtma çatlayacaq qaşında sənin, işə bax hamının sevinci toyu, qapaza dönəcək başında sənin. Alın yazısından qaçmayıb heç kim, sitəməsinə gəl, qəmə qələm çal, yediyin şillələ qoxma əzizim, şəninə incilik, şəninə əskilik gətirməyəcək. Uça şapalağa dözək dərin, nalə musiqiyə dönəcək hökmən, qəm yemə nağara, döylənlərin bütün yer üzündə xoşbaxtı sənsən, bəxtəvər başı var şillələr, şillələr ömrünə nur çiləyəcək. Dərd mənim dərdimdə sabah bilmirəm, kimlər taleyimi şillələyəcək. Dərd mənim dərdimdə kimlər bilmirəm, sabah taleyimi şillələyəcək. Sağ olun. Mərhum Yusuf
olsa yardımı şiirdi. Talihin kısmeti rast saldı bizi. Yolumuz haradasa kırılacaksa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, o tellər mənimki olmayacaqsa, öyrətmə özünə, öyrətmə məni. Hicran qorxusuyla göynətmə məni, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, telimi telinə öyrətmə belə, üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm, biraz da ərköyün uşaq kimiyəm, ana balasına qovuşan kimi, leylək yuvasına yovuşan kimi, arı gülçsə uyuşan kimi, mən də insana tez yovuşanam. Sevgi ateşində tez alışanam, amma ki sönməyin çox çətin olur, sevgidən dönməyin çox çətin olur, öyrətmə özünə, öyrətmə məni. Bəlkə gözləmirdim bu xoş görüşü, yaman qəribədir dünyanın içi, heç vaxt həndəbərində dolanmadığın, heç yollarında dayanmadığın, gəlir birdən sənə nə əziz olur. Ömrün içində ömür doğulur, bu şirinim acı olacaq isə, bir qismət çiçəyim solacaq isə, sən canın özünə öyrətmə məni. Könlümdə yerim var qopmaz yerindən, bir haça budağı, qoşa ləçəyi ayırmaq olmursa biri-birindən, məni də ayırmaq çətindir axı, öyrətmə özünə, öyrətmə məni. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım, sonra bu əzaba dözmək əzabım, yoxsa ki könlümün əzabları var, yoxsa ki könlümün sınıqları var, hicranın köz basmış əzabları var, mənim dərdlərimin ayaqları var, harada olsam gəlib tapacaq məni, yaxıb yandıracaq bu ocaq məni, gəl məni özünə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, özümü özünə öyrətmə belə. Aldanmışam sərbətə dünyanın, ömrüm günü yalan mənim, tut mənim, nahaq yerə dəxasından yapışdım, təqsir mənim, günah mənim, suç mənim. 5-6 gün yas paltarı giyərlər, hərdən yaxşı, hərdən yaman deyərlər, ehsanımı şirin-şirin yəllər, 40-a qədər yetdi mənim, üç mənim. Qələm alsın başdaşımı yazanlar, bel götürsün məzarımı qazanlar, ay Zəlimxan, ağı desin ozanlar. Kəfən mənim, karvan mənim, köç mənim, ay qismət, ağı desin ozanlar. Kəfən mənim, karvan mənim, köç mənim.